Prezident İlham Əliyevin imzaladığı sərəncəmə əsasən prezidentin ehtiyat fonduna Maliyyə Nazirliyinə 5 milyon 900 min manat ayrılıb. Vəsaitin bir hissəsinə 1941-45-ci illərdə İkinci Dünya müharibəsində iştirak etmiş şəxslərə 1500 manat məbləğində bir dəfəlik maddi yardım veriləcək. Eləcə də İkinci Dünya müharibəsində həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul arvadlarına, həmin dövrdə arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə, İkinci Dünya müharibəsi illərində döyüş cəbhələrinin arxa hüdudları yaxud döyüşən donanmaların əməliyyat zonaları daxilində ordunun və donanmanın mənafeyi üçün tapşırıqları yerinə yetirmiş xüsusi birləşmələrin işçilərinə, İkinci Dünya müharibəsi dövründə Leninqrad şəhərinin müdafiəsinə görə müvafiq medal və döyüş nişanı ilə təltif edilmiş şəxslərə, habelə Leninqrad şəhərinin mühasirəsi iştirakçılarına 750 manat məbləğində bir dəfəlik maddi yardım verilməsi də nəzərdə tutulur. Və yer gəlmişkən, sərəncamla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, sərəncam 1941-45-ci illərdə İkinci Dünya müharibəsində iştirak etmiş, həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul arvadlarına, arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə xüsusi diqqət və qayğının növbəti təzahürüdür. Ötən ilə əgər müqayisə etsə, bir dəfəlik ödəmə məbləği 50% artırılmışdır. Ümumilikdə sərəncamın əhatə dairəsi 7600 nəfər olmaqla, onların 264-ü məhz müharibə iştirakçıları, digərləri isə digər kateqoriyada olan şəxslərdir. Nazirlik tərəfindən sərəncam ən qısa müddətdə icra ediləcək və mayın 9-una qədər bütün müavilətlər qeyd olunmuş kateqoriyada şəxslərin bank hesablarına onların müraciəti olmadan avtomatlaşdırılmış şəkildə ödəniləcəkdir.